7 milyard deyəndə bəzi puldan anlayışı olanlar gülürlər. Keşi milyardı siz elədiz, elə-belə oyun. Biz eləməmişik milyardı, bu hakimiyyət elə-belə eliyib. Yəni bir Əyüb Yaqubovun oğlunun bir hesabında 1 milyard dollar çıxırsa, bu milyard birbaşa da elə-belə olub da, bir Naxçıvanın, nə bilim, e, e, maliyyə nazirinin hesabında yeyinti 230 milyondan, mədəniyyət 230 milyon olursa, gömrükdə yəni 100 neçə milyon olursa, 3 məmurun Naxçıvan kimi balaca regionda dedikləri məbləğ yarım milyarddan çoxdusa bu milyardı biz yox bunlar e, oyuncaq eliyiblər də. Yəni ki, baxın, Vasif Tatalov milyarder, hətta 30 milyard civarında bir ə. rəqəm. 30-u bölürəm 2-yə, lap bölürəm 3-ə 10 milyard. A, 10 milyard pulu olan adam Forbes jurnalına düşürəy, e, 1 milyardda olan adam Forbes jurnalında dünya milyarderləri siyahısına düşür. Azərbaycanda hansı də de, belə deyək də de, kola daş atırsam milyarderə dəyər amma 1 milyarderimizin adı Forbes jurnalında yoxdur. Azərbaycanda rəsmi milyarder yoxdur. Bilirsiz də onu. Sənin Forbes-a düşənlər onu halallıqla qazanıb da, oğruqdan. Hesabatını verməsən e. axı. Ya bizdə az qala icra başçısı milyarder olur. Yəni belə götürəndə məsələn mən indi Sumqayıtın icra başçısının heç də milyoner olduğunu düşünmürəm. Yəni yəqin ki milyarderdir. Və ya tə Hacibalı Talibov, Abutalbovun zamanında yəqin ki milyarder olmamış olmaz bu qədər boboyda Bakı Yəni evin 1 kvadrat metrini 3000 manata satılan bir şəhərin məri olub kasıb olmaq, milyonçu olmaq inandırıcı deyil. Sən milyarder isə Düz, bu bir mənalıdır. İndi Vasif Talibov da ən azı 10 milyardın sahibi, ailənin üzvü, toxunulmaz adam, istədiyi kimi gəlir, istədiyi kimi gedir. Parlamenti saymır. Parlamentin izasında nə bax görmüsüz Vasif Talibov? Görməmiş. Və <laughs> onda niyə özü bir saylı seçki dairəsindən Vasif Talibov seçilir? Bu o yanağı niyə mandatı alınmır? O sual da var hələ ki. Yox, mandatı Yox... biz o mən mən o məsələni də qaldırmışam ki, Vasif Talibovun həm alim məclisinin üzvü belə deyək də e, Naftçıvan Ali Məclisin üzvüdür həm də ki e, Azərbaycan Milli Məclisin üzvüdür Və bu adam haqqında yeyinti, bu qədər tənqid, bu qədər filan, amma siz demiş, bunun heç məsələsi intizam komissiyasında belə müzakirə olunmur. İntizam komissiyası var da, 100 15 il neçə il olsa gəlmir. Hadr Əcəbli idi, səf eləmirəm. Sonra Uran üzvü Oran, Hadr Əcəblidir. Sonra O bir vaxtlar Ağacan Əbiyev, Ağacan Əbiyev olan belə baxın, mən demirəm, mən demirəm, məsəl üçün bunlar, amma baxın, əgər bir polisə təpiatdığı üçün xatırlırsınız da Xaçmazın bəl, bəl, deputatının mandatı alındı. da alındı, hüquq bayırəsində cinayət işi də açıldı, düzdür? Bu bir məsələ, bu yaxşı, bu adamı gecə-gündüz siz də Şərq Qapısı qəzet tənqid eləyir, Naxçıvan TV tənqid edir, Bak Bakıda mərkəzi, Bakıda yerləşən bütün kanallar tənqid edir. Nə hamı tənqid edir. Bu adam niyə müzakirə mövzusu olmur? Niyə yenə də toxunulmazdı? Niyə əl çatmazdı? Niyə yəni bu oturub Aygün Xan göstərdi da, o Hitlerin bir Nə qartal yuvası dediyi bir qalası var idi dağın başında. Ha, eyni ilə elə gördü. Dövlət qoruğlarında tikib. Eyni dövlət qoruğunda tikib özü də yəqin qırmızı kitabə düşüb də özünə elə hesab <laughs> eləyir. Yəni qoruğda qorunan e, üzür istəyən bir fəaliyyəmə görə nə yəni nə isə <laughs> qoruğda nə qorunur gedib qoruq deyib tikib. Yəni bu vəhşiliyin bir başqa forması. Bizim Eh, penapa ilə yani, biz söhbət indi yer gəlmişik qeydinim. Dəniz kənarı bulvarda yerirdik və bulvarın ordan da o öh, genişliyi, qəşəngliyi var, söhbət elirik. Dey, vallahi bizdə bir nazir var idi. O nazir olsaydı, bax indi burada bir dənə ev tikmişdi, asarlanmışdı indi. Adını deməcəm heç olmasa nazir. <laughs> Dedim indi mən burada etdik baxımdan demirəm yarı Zarafat yarıcı. Yəni bir dənə vasif Talpov elədi. Elə belə ki, gətirib bulvarın ortasında Görmə bir villa şey. tikib. Yəni yəni Naxçıvan zaten sənin məyəndə sənin əlinin altında nə zülüm düşüb məhz qoruqda. Niyə? Çünki qoruğu axı dövlət qoruyur və ora girmək olmaz. Bu e, belə deyək, brahmanlar o toxunulmazlardan üstündür. Axı bunlar ali irqin, nə deyək, ayrı kastanın üzvləridir. Yəni belə adamlar nümayişkaranə cəzalandırılmalıdır. Yəni belə ay bunun vəzifəsi alındı, filan oldu, guya nə oldu? Belə deyək, e, e, Çovdarovun ölsü Azərbaycan müxalifətinin dimən qarışıq dirsindən ağırdı, milyonları var. Yəni birmən pul baxımından, ha, hə, heysiyyət baxımından, ləyaqət, şərəf baxımından min də nə çovdarı, bizim atlan dırnağımız da deyil. Ya yəni, burdan da demə işitsin. Çox özünü belə ə, hamısı bərait alırlar. O oğurladıqları pullar geri Allah deyə elə qalib gəlir. Gəlmədis. Əvvəl axır bu xalq sizin cəzanızı verəcək. Mütləq verəcək. Bu dünyada da olmazsa o dünyada o qul haqqını Allah sizdən qətirə qətirə çıxardacaq. Yəni heç kim düşünməsin. İndi də təzə dəh düşüb də birisi o məmurların milyardları, milyonları qaytarlıb. Bunlar da badəni götürüb qaldırırlar ki, biz həmən çovdar. Sən kimsən çovdar? Bak, sən, ki, sən adi insansan da. Bu qon üçün adam yani, öz dilini ki mən ölkənimdə yani, nömrələr. Nə qədər sənin ana qarğışı var, qardaş qarğışı var, bacı qarğışı var, sən o yediyin balalarına yedirdiyin nəvələrinə yedirdin, hər manatda qan qarğışı var. Elə də Vasif Talıbovdadır. Yəni bu insanlar e, nümayişkaranə şəkildə cəzalandırılmalıdır. Saddam Hüseyn yeyib bildim, deməli dünən elə mən o Bən... Babil yanır çən kitabını oxumağa başlamışam, nihayet Elxan Şükürlü vermişdi o kitab hə. mənə. Və mən dünən nəhayət gəldimdəki kitabı yekunlaşdırıb Babil yanır-a başlamışam. Orda elə dəhşətli bir məqamlar var. Yəni Saddam Hüseyn kim olub belə baxanda vəzi vəzifəni şişirdiyi adamlardır da, yəni haram eləbi adamlardır. Və adam dəhşətə gəlir ki, Saddam Hüseyn adi bir konduktor. Adi bir, deməli, tum satan, küçədə tum satan bir adamdır və bunu vəzifə necə dəyişir, hətta onun həbsxanasında yatdığı müddəti göstərirlər. E, Turalbəy, o qədər dəhşətə gəlmişəm ki, şəkilləri var. Və adam birbaşa da baxırsan tarixi şəkillərdə, həbsxanada bu adam çay süzür dostlarına, Həm. özü çayniki. Deyir, sonra deyir bu adamda oboy da, yəni qudurğanlıq artıq vəzifənin verdiyi. Bu adam deyir 50 stecana atmamış heç kimin bir cəsarəti olmaz, bir hünəri olmazdı ki. Saddam Hüseynindən qabaq kimsə stecanı qaldırsın, çayını içsin. O qədər dəhşətli e, təfərrüat. Güvə vasitəli tələbə vardı, vasitəli tikiş fabrikində işləyibdə. Hətta deyirlər o tikiş fabrikindəki bəzi paltarlardan da Oğur arada bölmüş. bir aparırmış bazarda filan. İndi o vaxt dəh-kı amı çırpışdırılmış. Bu da, yəni sən niyə o günlərin oldu? Amma o ki oğrular böyüyüb axırda böyük oğrulara çevrilərlər. Elərdi də. Bəs bu bilirsiz, ruhu bilisiz tükrən bir keçən sözü var. Biz də kasıb, yoxsul deyirik, bu tutuzdurmur. Amma o fakir sözü var. Buların ruhu fakirdi. Buların içi kasıbdır. Buların içi görməmişdi. Yoxsa sən nə qədər görgüsüz, nə qədər görməmiş olasan ki, bir müğənniyə, müğənniyə mən qınamıram. Müğənnini hədiyyə də olunub, götürüb, əcəb elib, halal-xoş olsun. Müğənniliyi nə var ki? Hə. Sən götürəsən bir müğənniyə milyonluq villa bağışdırsan, kimsən? Hardan qazanmısan? Naynən qazanmırsan, sənin maşın nə qədər rəsat alıb oл. Gəlin baxa görə dövlət miqrasiya xidmətinin müavininin onun tutduğu postun maaşı nə qədər 5000 AZN olsun. 1 milyonu bölə 5000 aziyinə görə neçə ay bu adam gecə gündüz yemədən, içmədən, maşın almadan, paltar almadan, evlad saxlamadan yaşamalıdı ki, 1 milyon yığsın və o 1 milyonun üstünə 3-4 milyon gəlir. Yəni illər. biz siz bu görməmişdin, görgüsüzlüyün, bu vəhşiliyin başqa formatıdır. Yəni Vasif Talibovda indi bilirsiniz, eyni məsələdir. Bu adamlar cəzalandırılmalıdır. Bu adamlar hər şey əlindən alınmalıdır. Bə nəyə yubanılır? Nə bu cəza yubanır? buke də dərnə kök salıblar ki. Bax biz deyirik indi Vasif Talbov filan bizim cəsarətimiz əslində bilgisizliyimizdəndir, bilməməyimizdəndir. Niyə? Çünki biz Vasif Talbovun kürəkəninin oğlunun, məsəl üçün deyirəm də, dayısının oğlunun qardaşının vacsulunun haralarda işlədiyini bilmirik. Biz bilmirik axı onlar hansı prokuror prokurorluğun hansı bölməsində işləyirlər, DTX-dan varlar mı, müdafiə nazirliyində varlar mı, səhiyyə xidmətində varlar mı? Yəni, Düz. Onları bizi... hara çatır var da. Təbii ki, Mehdiyev hələ də əlqolunu kəsiblər, hələ də qalır Mehdiyev. Mehdiyevin oğlu dünənə qədər yəni 1-5-10 gün bundan qabağa qədər Kemaləddin heydər onun birinci məbini idi. Teymur e, Mehdiyev üzü fövqəladə hallar naziri birinci məvinin, yəni Talbovun oğlu hələ də generaldır, miqrasiya xidmətinin generalıdır, miqrasiya xidmətinin ikinci adamıdır. Yəni bu adamlar axı birdən bir elə hə tutdum, atdım olmur. Bu adamlar işləyiblə, dövlətin canlı işləyiblə, dövlət boyda bir qruplaşma olublar, mafiya olublar, şəbəkə olublar. Yəni fikirləşin, bir anda siz Vasif Talov Bakıya gəlir, ondansa gömrük işçisi saxlaya bilərmi? Onu ansa məsələn orada pasport qeydiyyat yoxlanışı ondan isə tələb eləyə bilər mi. Bakı aeroportu donmalıdır, dayanmalıdır, ham yol verməlidiki Vasil müəllim gəlir. Yəni bunlar belə görüblər, qanundan üstündür. Qanun bunlar üçün deyil, bunlardan aşağı üçün işləyir. Yəni tək Vasif Talibov deyil, gör Kəmaləddin İdarovun özi elə olmuyub, ya elə deyil indi. Və hətta digər nazirlər, mən adi bir şey deyim, bu e, Ramiz Mehdiyevin o nəvəsinin toyunda badı qaldırıb bizim tayfa, sizin tayfa deyən bizim Abel müəllim var, akademik. Bəli. Akademikmə magistraturada oxuyurdum, bilmirəm siz görə, birə gördüm bütün mərtəbəni boşaldılar. Qaçın, dağılın filan. Mən də getmişəm əsas korpusdan, nə səsim var idi, çağız al. Mən də indi musavatın üzviyəm o vaxtda. İndi haqq uğrunda mübarizəyə dedim, "Ağardaş, bunun nə baş verir, nə oğlum?" Bəs A bel müəllim gəlir. Mən də pləkəndəyəm. Yəni sən də mə o gəlib bu pləkəndən keçib ikinci mərtəbədə nə bilmə e, kabinetdən qalxacaq, o bütün mərtəbələri boşaldılar. Və qardaş, oldu, mən dedim çəkilmirəm. Bizdə adam öz qüruruna yedirdənməz. Oranın bir e, özünü prezidentin mühafizə xidmətinin rəhbəri hesab edən bir e, mühafizətçisi var idi. Məşhur da oldu bir bağlı. O da gəldi ki, nə olub filan gördü yox mən elə yola verəndən xahiş edən bir bizimlə gəlinizə Uçaskovu çağırıb, polis çağırıb mənim üstümə ki, Abel müəllim gəlib bu şeydən çıxmır. Mən çəkilmiş. də porsə dedim, sən nə işin var burada? Sən nəyə gəlmisən? Nədir? Abel mən gəlin görün düşüncəyə bax. Abel gəlin hər mərtəbədən tələbələr yox olmalıdı ki, bu kabinetə girənə qədər gözünə tələbə görsənə. Ha bu qədər xəstə təfəkkürlü insanları gətirib əzvəyə qoyanda belə olacaq da. Abel oğlu indi səfirdi ha hə, yəni bundan tərbiyə alan Hət, hətta o çaxır qalma qalından da çalan yenə də çıxır. bəli yenə də səfirdi yəni bu bilirsiniz ona görə də Ermənistan lobisi bütün dünyada biz udur evet. ona görə də biz Qarabağın hələ də Azərbaycan torpağı olduğunu dünyaya qəbul elətdirənmirik ona görə də biz Laçın yolunda orada aktivistlərimiz aksiya eləyib bütün dünya bizim üzərimizə gəldi ki orada 120 min Erməni qırıldı yəni bu kadva biz mola deməsək biz bunları danışmasa ifşa etməsə bunlar gündəmə gəlməsə bunlar haqqında tədbir görülməsə biz dövlət olmalıq axı. O ə, Osmanlıda bir qəşəng söz var idi. Bir oyanbiyan olan kimi kimsansə xanədən üzü biraz özünü pis aparan kimi nə deyirlər? Deyirlər bura bax, bura çadır dövləti deyil. E, bura ailə Osmandır. Yəni qaydalarla, qayda, qanunlarla idarə olunan bir dövlətdir bura. Çadır dövləti deyil ki, mən məsəl üçün deyək də Bəyin oğluyam, nə istəyirəm eləyirəm. Yox, qayda hamı üçün qaydadır. Qanun hamı üçün qanundur. Yəni belə tətbiq olunmalıdır ta tə aşağıdan yuxarıya. Onda ha, belə olacaq.